Salam kanalının izləyiciləri, bu gün mən Aminə Babayeva sizə növbəti dərsimi təqdim edirəm. Bugünkü bizim dərsimiz yenə də olacaq solfeca dərsi. Baxıram, görürəm ki, sizin bəziləriniz hansı ki musiqiyə yeni başlayırlar. Onlar yəni ifa etməkdə, oxumaqda, notları ifa etməkdə çətinlik çəkirlər. Ona görə daha rahatlaşdırmaq üçün bir videorolik asanlarından başlamağa, yəni daha rahatından, daha asanından, daha kolayından başlamağa qərara gəldim. Ona görə də deməli, gəlin sizə bu gün bir musiqi parçasını göstərəcəyəm. Onun vasitəsilə sizə çalışacağım ki, maksimum sürətdə, maksimum olaraq daha rahat olsun anlamaq. Baxın. Bax, tutaq ki, bir musiqi parçasını götürürük. 2 dənə musiqi parçasını bugün götürəcəyik. Bunları maksimum sürətdə çalışacağım ki, siz həm fortepianoda, həm də ki, oxumaqda rahat oxuya bilərsiniz. Məsəl üçün, bax, gəlin, bax, başlayaq, bax, 4-də 2-dən. Düzdürmü? 4-2. Bu nə deməkdir? Bu o deməkdir ki, yəni bu çərəkdir. Biz sizə notların uzunluqlarını keçəndə sizə keçmişdik ki, bütöv not 4 vəyə sayılır. Düzdürmü? Düzdürmü? Bütöv not sayılır 4 vəyə. 1 və, 2 və, 3 və, 4 və. Bütöv notun yarısı, burada var. Bütöv notun yarısı eləyir yarım. 4 bölünür nəyə? 2 vəyə və 2 və, yarım nota. Düzdür, bütöv bölürük nə olur? Əmələ gəlir nə? Yarım. Düzdürmü? Yarım. Düzdürmü? Yarım. Deməli, yarımı da böləndə nə əmələ gəlir? Əmələ gətirir, görürsünüz, 2 dənə, baxın, 2 çərək. Yəni, bu o deməkdir ki, çərəkdir. O çərəyi göstərir. Çərək notlardır. Yəni, çərək notdan istifadə olunur. Bu, o deməkdir, loru dilindən başa salsaq, el dilində bunu başa salsaq, yəni, bu çərəyi göstərir. Amma, çünki elmi dillə deyəndə çox uşaqlar anlamır. Ancaq, yuxarıdakı isə onu göstərir ki, bu 2 vəyə sayılır bu xanə. 1 və, 2 və, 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 1 və, 2 və. Görürsünüzmü? 1 və, 2 və, 1 və, 2 və. Yəni, onu demək istəyir ki, 2 dənə 8'likdir. Başa düşürsünüz? Onu demək istəyir yəni. 2 dənə daha doğrusu çərəkdir. 2 dənə çərək notdan istifadə olunur. 1 vəyə sayılan notdan. Bölünür yarım. Bölünür. Bütöv bölünür yarıma. Yarım da bölünür çərək. 4'də 1'nə. Görürsünüz canım? 4'də 1 də bölünür 8'də 1'ə. Görürsünüz, yavaş-yavaş da böyle 2 dəfə balacalaşır. 2 dəfə kiçilir. 2 dəfə kiçilir. Deməli, yəni çərəkdir. Bu da nədir? Xanə o deməkdir ki, yəni bu 2 vəyə sayılır. Yəni, yuxarıdakı neçəyə sayıldığını göstərir, aşağıdakı isə çərək olduğunu göstərir. Görürsünüzmü? Baxın, müxtəlif ölçülər var. Mesela 4'də 4 var, 4'də 3 var, 4'də 3 var. Görürsünüz, məsəl üçün, belə bir misal çıxdı qarşıma. Bilmirəm, görsəndir orada yoxsa yox. Yox, görsən. Baxın, 4'də 3. 4'də 3, yəni odur ki, 3 dənə çərək var. Görürsünüz burada. Görürsünüzmü? 3 çərəkdir. 1 və 2 və 3. Başa düşdünüzmü? Yaxşı, 3 çərəyə sayılacaq. 3 dənə çərəyə sayılacaq. 1 və 2 və 3 və. El dilində başa salmaq istəyirəmsə ki, maksimum surətdə el dilində, rahat dildə başa salmaq, anlatmaq istəyirəm ki, rahat anlayasınız. Deməli, baxın. Bax, sol. Gəlin də baxaq bunu. Sol, sol, do. Görürsünüzmü? Daha sonra sizə göstərəcəyim ki, bax bunu şəkillərini çəkin ki, sizə sonra özünüz mənim videomu qoyub baxanda bunu ayrıca şəkilini çəkin ki, qarşıda olsun ki, biləsiniz ki, hansı nömrədən istifadə eləmişik. Baxın, bax tutalım. Neysə, gəlin bunu mən ifa eləyirəm. Deməli, fortepianoda sizə göstərəcəyim bunu.
Deməli, bax, sol, bir və, bir və, sol, do. Görürsünüz, bu xanə 2 və sayılır. Bir və, 2 və, la, bir və, 2 və. Görürsünüz, sol, fa, bir və, 2 və. Görürsünüz, qutardı xanə. Təzədən opsiyon nədir o? Bir və, do. Gördünüz? 2 vəsi do mi olacaq. Bir və, 2 və, do, do, mi. Bir və, fa, mi, fa, la. Bir və, 2 və. Sonra indi o bizi xanə. Bir və, 2 və. 2 və gəl təzədən. Sol, sol, do, la, la, bir və, 2 və. Xanə bağlandı. Yəni bu xanə 2 vəyə sayılacaq. Bir və, 2 və. Bağlandı. Bir və, 2 və. O bir xanə. Fa, mi, fa, re, do. Gəlin indi bunu birisindən bir də bax mən ifadə notlarla deyəcəm. Sol, sol, do, la, la, sol, fa, mi, re, do, do, mi, fa, la, sol, mi, re, sol, do, la, la, sol, fa, mi, re, do. Do, mi, fa, re, do. Axırıncı not, do notu yarımdır. Ona görə biz bunu sayacağıq. 1 və 2 və. Gördünüzmü indi? Gəlin mən sizə başa salım ki, nəyə görə biz əsəri, görürsünüzmü? 1 və 2 və, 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 1 və 2 və. Gördünüzmü? İndi. Gəlin, mən sizə bir də onu deyim ki, nəyə görə biz dirijorluq edirik? Məsəl üçün, dirijorluq etmək ona görə vacibdir ki, nə üçün istifadə olur dirijorluqda? Hə, nə olsa ki, deyə bilərsiniz ki, nə olsun, siz deyə bilərsiniz. Gəlin, mən sizə başa salım ki, anlatım ki, nə üçün əsəri əllə biz dirijorluq edirik? Nəyə biz dirijorluq edirik? Əl hərəkətlərini yəni bunu sayırıq. Çünki mən, məsəl üçün, hal-hazırda indi də, mən hər hansı bir, məsəl üçün, bəstələyəndə də bir əsər yazanda da, mən mütləq, məsəl üçün, onu əgər o xanəyə salmaq üçün, mütləq xanə daxilində onu bilmək üçün, ölçüsünü bilmək üçün, onu qruplaşdırmaq, yəni ki, onu, məsəl üçün, məsəl üçün, bu xanəni, tutaq ki, bu əsərdir. Məsəl üçün, hər hansı bir xanəni götürdük, boy bir şey. Mən bunu hər hansı birini götürək, məsələn. Bunu götürdük. Bunu mən, əgər dirijorluq eləməsəm, əl hərəkətlərimi saymasam, mən bunu bilmərəm ki, harada başlayır, harada xanə qutarır. Mən bilirəm ki, xanəni harada başlayıram və harada onu yığıram. O mütləq ona görə lazımdır. Onu etmək, mən şəxsən, mən öz adıma, hələ bugünkü günümdə də ondan çox istifadə edirəm. Olmasa mən istifadə eləyəmərəm. Mütləq onu əllə özüm üçün onu belə də qruplaşdırıram ki, bilim ki, xanə hardan başladı, bilim ki, hardan qutardı, necə bağladı, necə görürsünüz, belə, məsəl üçün, belə görürsünüzmü? Bilirəm ki, xanə burada başladı, bu notda və bu notda qutaranda da onu bilirəm ki, artıq hansında bir xanə bağlanır və yeni xanəyə başlanılır. Yazanda, nota köçürüləndə mütləq, çünki onu mütləq bilmək lazımdır. Saymaq üçün mütləq lazımdır. Ona görə, baxın. Sonra. İndi gəlin o birini baxaq.
220. Baxın. Sol, mi, sol, mi. 1 və 2 və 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 1 görürsünüzmü? 8-likdir. Bəzi pauzadır. Bu 8-lik pauzadır. 2 yenə də pauza. Pauza. Pauzalar demişdim neçə cür olur? Bilmirəm keçmişdik yoxsa onu. Onda sizə bir anı var, bütöv pauza, çərək pauza, yarım pauza, ya bütöv yarım, çərək, 8-lik, 16-lıq, 32-lik və s. pauzalar var. Baxın bu 8-lik pauzadır. Bu baxın 1 və 2 və 1 və 2 və. Görürsünüzmü? İndi gəlin bunu oxuyaq sizinlə. Baxın onu istəyirsiniz, qoyum ki şəklini çəkə bilərsiniz. Gördünüz? Aha. Telefondan şəklini çəkib. İndi isə gəlin bunu ifa eləyək. Yəni bu da 2 sayıdır. Görürsünüzmü? Görün 2 dənə çərək. Getdik. 2 dənə çərək. Yəni o deməli 2 dənə çərəyə. Getdi. 1 və 2 və-yə. Sol, mi. Sol notları deyirəm ki, bilərsiniz notlardan. Sol, bir də mi, sol, mi. Sol, mi, la, sol, mi, la, re, görürsünüz, re, pauzaya getdi. Re, 1 və 2 və 1 və 2 və 1 və 2 və 1 və 2 və re, sol, re, pauza, sol, pauza, 1 və 2 və təzədən sol, mi, sol, mi, sol, mi, la, sol, mi, la, re. Görürsünüz bu çərək pauzadır. Görürsünüz? Re çərək pauzadır. Bax, 1 və-yə sayılan pauzadır. Re çərəkdir. Bu da qaradır. Bu prosta burada öyle rəngi solub. Bu çərək qaradır. Re, bu da 1 və-yə sayılan çərək pauzadır. Birini deməli ifa edir. Re, 1 və 2 və pauza. Si, la, sol, do və 2. Gördünüzmü? Deməli bunu da sizinlə göstərdik. Gəlin mən sizə bunu dirijorluq edim. Bax. Sol, sol. Bir də başlayalım. Sol, sol, mi. Bildim ki necə yığıldı. Sol, mi, sol, mi, la, sol, mi, la, re, la, sol, re, sol, mi, sol, la, sol, mi, la, re, si, la, sol, do. Opsu pauzaya getdi. Gördünüzmü? Pauzaya. Sonda isə pauza səslənir. Deməli, biz baxdıq ki, deməli notları dedik və sonunda bax çərək pauzanı da göstərim sizə. 1 və-yə. Görürsünüz? 1 və 2 və pauzadır. 1 və 2 və 1 və 2 və pauzadır. Gəlin başqa bir musiqi nömrəsini də götürək. Baxaq görə hansı gəlir qarşımıza. Yenə də belə bir nömrə istəyirəm. Biraz sadədən, yaxşı qoy sadədən olsun bu dəfə. Baxın burada, baxın ona yuxarıdakı. Görürsünüz? Fa diez işarəsi var. Sol majorda yazılıb. Görürsünüz? Sol majorda bir işarə var. Fa diez. Gəlin baxaq. Sol, la, si, do, re, mi, fa diez, sol, fa diez, mi, re, do,
si, la, sol. Onun əsas 3 səs sol, do, mi, sol, re, fa, la, sol. Dayışı. Baxaq. Si, la, sol, fa, mi, re, mi, fa, sol, la, si, do, si, la, sol, fa, mi, re, mi, fa, sol, sol, re, mi, fa, sol, la, si, do, si, la, sol. Baxın, gəlin bu nömrəni mən, gəlin mən sizə şəklini göstərib. Baxın, bu nömrələrini də götürək. Görürsünüzmü? Baxın bu nömrəni. Görürsünüz, 3 çərək yazılıb. Yəni 3 vəyə sayılır. 1 və, 2 və, 3 və. Görürsünüzmü? 1 və, 2 və, 3 və. Görürsünüz? 1 və, 2 və 3 və. 3 vəyə sayılır. 4 də o deməkdir ki, bu çərəyə sayılır. Görürsünüzmü? Yəni çərək və 4 dəyə sayılır. Görürsünüzmü? 3 və 1 və 2 və 3 və. Əgər burada baxın, çünki qarışıq ölçülər var. Qarışıq ölçülərdə 3 çərək, 3 dənə çərək, 1 və 2 və 3 və demək. Yəni 3 dənə çərək, 3 çərək. Yəni 3 vəyə 1 və 2 və 3 və yəni sayılır. Bu o deməkdir. Gördünüzmü? Mən baxın, tapa bilmirəm onu. Axtarıram qarşı üsullar. Görürsünüz, bax burada 8-də 6-da. Baxın, burada bir nömrə var. Orada görürsünüz, yoxsa yox. Bax 8-də 6. Bu deməkdir ki, yəni 8-lik deməkdir. Burada çərək yox, 8-likdir. Başlayın, yəni 6 dənə 8-lik gedir. O deməkdir ki, 6 dənə 8-lik deməkdir. Burada isə 3 dənə çərək deməkdir. Görürsünüzmü? Baxın. O birisi olur, məsəl üçün 8-də 6 olur. Məsəl üçün orada, bax orada belə olur. Dam, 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 dam. O 8-likdir. Sonra, baxın burada ama 4 döyüşdür. Baxın. Baxın. 3 yəni çərəkdir. 3 dənə çərəyə 1 və 2 və 3 və. 3 dənə çərəyə sayılır yəni. 1 və 2 və 3 və. Gəlin əvvəlcə notlarla oxuyaq. Sol majordadır. Yəni biz o deməkdir ki, bu əsər ifadə mütləq və mütləq. Bax, açar işarəsini qoyub burada faiz. Yəni o deməkdir ki, əgər burada görürsünüz faiz səsi var, fa səsi var. Görürsünüz, harada fa səsi varsa biz onu hansıydı? 233. Baxın, o şəklini çəkin sonra. Bax bunun si, do, si, la, sol, fa, mi, re, mi, fa, sol, la, si, do, si, la, sol, fa, la, sol, fa, mi, re, mi, fa, sol. Görürsünüz? Bax bu nömrədir. Mən notlar bölməsində notları mən çəkmişdim. Notları, kaman açan notları mən sizə demişdim. Ona görə mütləq o nömrəyə, video materiala baxın ki, notları oradan öyrənə biləsiniz. Gəlin indi mən notları deyirəm. Si, do, si, la, sol, fa, la, sol. Gəlin əvvəlcə göstərim. Si, do, si, la, sol, fa, la, sol, fa, mi. 1 və 2 və 3 və fa'dan. 1 və 2 və 3 və 1, re, mi, fa, diye, so. 1 və 2 və 3 və görürsünüz 8'dir. Çərəklərdir. Çərəklərə sayılır. 3 dənə çərəkdir. Si, do, si, la, sol, fa. 1 və
re, mi, fa diyez, sol. 1 və 2 və 3 və də pauza. Gördünüz mü? Baxın. 1 və 2 və 3 və də pauza. Çərək pauza. Baxın. 1 və 2 və 3 və də pauza. Yəni re, mi, fa diyez. Mənə 1 və 2 və 3 və sol, la. 1 və 2 və 3 və 1 və 2 və 3 və 1 və 2 və 3 və si, la. 1 və 2 və 3 və 1 re, mi, fa diyez. 1 və 2 və 3 və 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 pauzadır. Görürsünüz, gəldi sol. Re, mi, fa diyez, sol, la, si, do, si, la. 1 və 2 və 3 və si, la, sol. Re, 1 və 2 və mi, 3 və fa diyez. 1 və sol, la, 2 və 3 və si, do, gəldi do, 1 və 2 və si, la, 3 və sol, 1 və 2 və 3 və pauza. Yaxşı mı? İndi gəlin bir dənə daha notaya baxaq, nümunəsinə, not nümunəsinə baxaq. Xoşum gəlmir. Baxın, bax bu nömrənin yanındakı. Bu nömrə sol majorda yazılıb. Yenə də görürsünüz fa diyez işarəsi. O deməkdir ki, yəni harda fa diyez varsa, biz bunu, fa notu varsa, biz bunu fa diyezləri mütləq ifa eləməliyik. Sol majorun işarələrini biz mütləq nəzərə almalıyıq. Hansı qammada yazılırsa, o qammanın işarələri mütləq nəzərə almalı. Görürsünüz? Açarın qarşısında yazılır. 4, 2. Yəni də nə? 2 dənə çərəyə. Gəlin baxaq. Şəklini çəkək. Gəlin baxaq. Növbəti notlardır. Sol, si, re, sol, si, re, mi, fa, sol, sol. Sol, si, re, mi, fa, sol, sol. Si, re, do, la. Si, re, do, la. Sol, si, re, mi, fa, sol, sol. Böyle sadə bir şey. Bu da nədir? 2 və sayılır. 2 çərək getdi. Sol, si, re, sol, si, re. Mən burada sadə. Uşaqlar baxın. Görürsünüz mü? Si, re, si, re, mi, fa, sol, sol. Görürsünüz sadə akordlarla. Do, si. Burada görsənir yoxsa yox. Aha. Sol, əvvəlcə oxuyaq. Sol, si, re. Deməli, 1 və 2 və 1 və 2 və 1 mi 1 və fa diyez 2 və 1 və 2 və görürsünüz 2 dənə 8'dir. 2 dənə 8'dir nə olur? Nə olur 1 və nə? Bəli, o çərək bölünən nə olur? 8 deyə əmələ gəlir. Deməli nədir? 4də 1 bölünən nə olur? 8'də. 4də bölünür nə olur? 8'də 1. Düzdürmü? Sol, si, re, sol, si, re. Deməli 8'likdir. Görürsünüz? Mi, fa diyez, sol, çərək, sol, yenə də çərək, 1 və 2 və 1 də sol, si, 2, 8 elədi, bir dənə, 1 və nə? Demək ki, 1'in, bax bu 1'dir, bütün 1. Olur, 1 və 2 və, elə bilir ki, 8'li, anlayabilirsinizmi? Deməli, 1 və belə döyür, 1 və belə döyür. Olur onun. Deməli, 2 8'li olur deməli. Re, sol, bəli, sol, si.
sol, sol, si, re, sol, si, re. Təxmini belə bir şey olur. Sol, si, re, sol, si, re, sol, si, sol, si, sol, si. Görürsünüz, sol, si, re, sol, si, re ikisi birləşir olur. Nə? Sol, si, re, sol, si, re, mi, mi, fa, fa. Görürsünüz? O da birləşdi oldu nə? Nəyə bərabər? Bir dəqiqə. Sonra uçqu ilə göstərim onu. Baxın, elə bil ki, 2-8'lik bərabər olur nəyə? 1 çərəyə. Bu da yazmır. 1. Aha. 2-8. Notlarda yazın. Olur 1 vəyə gedir. 1 çərəyə. Bu bərabər olur deməli bu. 2-8'dir. Sonra bu da elə. Həmçinin bu da elə. Görürsünüzmü? Bunların da hərəsi elə bir ki, böləndə bunlar əmələ gəlir. Görürsünüz? Belə bir şey. Görürsünüzmü? 1 və bölünür 2 dənə 8'liyə. 1 və bölünür 2 dənə 8'liyə. Bu 1 və 2 və. Gəlin də bölündü 1'ə. Bu da bölündü 1 və 2 və. Görürsünüzmü? 1 və 2 və. 1 və 2 və. 1 və 2. Gəlin baxaq birdən. Oxuyaq. Bunu screenshot eləyin ki, oxuyanda rahat biləsiniz. Mütləq. Deməli, gəlin baxaq. Sol, si, re, sol, si, re. Bu zaman mən əlimi belə elədim, sonra qaldırdım. Sol, si, re, sol, si, re. Mi, mi, fa, di, fa, di, sol, sol. Mi, mi, fa, fa. Sol, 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 si, re, sol, si. Görürsünüz, bir ikisi bir əl hərəkətinə gedir. Sol, si, re, sol, si, re. Görürsünüz. Mi, mi, fa, di, sol, sol. Görürsünüz. Si, si, do, si, si. Si, si, re, re, do, la, si, si, re, re, do, la. Gəlin də sol, yenə. Sol, si, re, sol, si, re. Mi, mi, fa, di, sol, sol. Deməli, biz gəlində bunu sayaq. 1 və 1 və 2 və sol si 1 və re 2 və mi mi 1 və 1 və mi mi 1 və fa diyez 2 və 2 və sol 1 və sol 2 və sol si gəl sol si 1 və re 2 və sol si böyle 1 və 2 və 1 və 2 və 1 və 2 və si 1 və 2 və 1 və 2 və 1 və deməli nə olur? 2 dənə 8'li nə olur? 1 vəyə sayılır. Bunların ikisi olur 1 və. Bunların ikisi olur 2 və. Görürsünüzmü? 1 və 2 və. Si, si, re, re, 1 və 2 və. Nədir? Do olur 1 və. Do olur 2 və. Böyle si, si, re, do, la. Si, si, 1 və 2 və. 1 və 2 və. 1 və 2 və 1 və 2 və 1 və 2 və 1 və 2 və 1 və. Görürsünüz bir ikisi 2 dənə 8'li oldu. 2 dənə 8'li nə olur birləşəndə? Olur 4'ə. Görürsünüz?
8-də 1, 4-də 1 olur da. 1 və 2 və 1 və 2. Gəlin biz bunu indi akord qoşmağa çalışaq. Görün bu mikrofon işləyir yoxsa? Yox, ha, işləyir. İndi gəlin biz buna akordlar əlavə edək. Sol, si, re, sol, si. Bax buna tonik üç səslisi. Əsas üç səslər. Sol, si, subdominanta. Re, fa diyezlə, sol. Biz demişdik ki, qammada əsasən hansı akordlardan istifadə olunur? Qammada əsasən hansı akordlardan istifadə olunur? Hangi akordlardan istifadə edirik? Hansı əsas pillələr qammada hansılardır? Tonika, yəni birinci, subdominanta dördüncü pillə və beşinci əsas pillə dominanta. Və bu pillələrdən qurulan üç səslər də əsas üç səslərdir. Çox vaxt bu üç səslərdən istifadə edilir. Daha sonra isə əks edilmişdən də istifadə oluna bilər. Yarı əks edilmişdən də istifadə oluna bilər. İkincidən də istifadə oluna bilər. Sonra dördüncüdən də çox istifadə oluna bilər. Amma əsasən üç səslidən tonika, subdominanta, dominanta və tonika. Gəlin indi sol majorun əsas üç səsliklərinə baxaq. İstəyirəm bunu hələlik yekunlaşdıraq. Bu musiqi parçasının sadə notlarla, sadə akordlarla nasıl çalındığına, ifa olunduğuna növbəti videomuzda gəlin baxaq.